Birinci Avropa oyunlarında ölkəmizə var çəkmə idman növü üzrə 10 nəfərdən ibarət komanda təmsil edəcək. Hazırda idmançılarımız Qəbələdə gün ərzində 2 dəfə məşq edirlər. Onlar yarışlara fiziki və texniki cəhətdən tam hazır olmaq üçün ciddi çalışırlar. Bilirsiniz, birinci Avropa oyunlarında bütün növlər üzrə ən güclü idmançılar iştirak edəcək. Burada hamı adını tarixə yazdırmaq istəyəcək. Yığmamızda kanoya üzrə 4 qat dünya və 4 qat Avropa çempionu Valentin Demyanenko və kayak üzrə olimpiya çempionu Inna Asipenko-Radomskaya, tanınmış kayakçılar Min Nazim Cavadov, Tamirlan Mustafayevin çıxışları böyük maraqla qarşılanır. Məşqlər davam edir. Biz qarşıdan gələn oyunlarda idmançılarımızdan böyük nəticələr gözləyirik. Birinci Avropa oyunlarına az müddət qalır. Buna görə məşqlər daha intensiv şəkildə keçirilir. İdmançılarımız bu sınaqdan üzə çıxacaqlarına ümid etdiklərini söyləyirlər. Perspektivlidir burada məşq eləmək. 22 gündür burada məşqdəyə, buranın havası təmizdir. Çox yaxşı hazırlaşır. İnşallah medal olmalıdır, mən fikirləşirəm ki, gördüyüm qədərindən inşallah olmalıdır. Qeyd edək ki, avar çəkənlərimiz birinci Avropa oyunlarında yarışlara Mingəçevirdə qoşulacaq. İyun 12-sindən etibarən millimiz məşqləri Mingəçevir bazasında aparacaq. Anar Nağıyev, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ.